Göyçay rayonu uca çınarları ilə anılır. Xəbərmizə əsasən, bir qrup vətəndaş sayta müraciət edərək bildiriblər ki, Göyçay rayonunda yaşı 100-ü haqlayan böyük çınarları süni şəkildə qurudulmasına start verilib. Yay aylarında çəkilmiş fotolara ilk baxanda çınarlar payızın son ayındaymış kimi təsəvvür yaradır. Ağacların yarpaqları saralaraq tökülür. Göyçay küçələrini xəzələ qərq edir. Məsələ ilə bağlı Göyçay Yaşıllaşdırma İdarəsinin müdiri Vaqif Babayevlə əlaqə saxladıq, o məlumatın həqiqəti əks etdirmədiyini bildirdi. Onun dediklərinə görə ağaclar hər həftə suvarılır. Babayev yarpaqların tökülmə səbəbini havaların həddən artıq isti keçməsi ilə əlaqələndirdi. Vətəndaşlar isə tam əksini deyir.